canlıların danışdığı görünməz dil, feromonlar. Qoxu həyatımızda çox əhəmiyyətli yer tutur. Ancaq qoxusunu hiss etmədiyimiz halda beynimizi xəbərdar edən bəzi maddələr var. Ətrafımızdakı bir çox canlı bir-biri ilə danışarkən qoxsuz və rəngsiz molekulları istifadə edərlər. Bunlara feromon deyilir. Yaxşı, bəs havada bu qədər çox feromon gəzərkən və onları görə bilmədiyimiz və iyiləyə bilmədiyimiz halda necə olar ki, bütün mesajlar doğru yerə çatır? Feromon latınca danışan hormon sözlərindən meydana gəlir. Canlıların yalnız öz növlərini xəbərdar etmələrini təmin edən kimyəvi molekullardır. Çox az miqdarda belə çox təsirlidirlər və arıların çıxardığı feromonları yalnız arılar hiss edib qəbul edərkən, qarışqalarınkini isə yalnız qarışqalar hiss edib qəbul edər. Ancaq bəzi canlılar bu maddəni Allahın diləməsi ilə fövqəladə ağıl göstərərək istifadə edərlər və digər canlıları istədikləri şeyləri etmələri üçün istiqamətləndirərlər. Feromonlar bir çox məqsədlə çıxarıla bilər. Arılar bir təhlükə olduğunda, düşmənə qarşı savaşarkən digər arıları çağırmaq üçün feromon çıxarırlar. Bəzi bitkilər çıxardıqları feromonlarla ətraflarındakı bitkiləri onları yeməyə çalışan canlılara qarşı xəbərdar edərlər. Xəbərdar edilən bitkilər yarpaqlarında pis zad yaradan maddələr çıxararlar. Dovşan balaları isə analarının marağını artıran feromonlar çıxararlar. Qarışqalar getdikləri yolu işarələyərkən özlərindən sonra gələcək qarışqalara iz buraxarlar. İtlər, pişiklər öz bölgələrini işarələmək üçün bəzi böcəklər və kəpənəklər 8 kilometrlərlə uzaqlıqdakı yoldaşlarını çağırmaq üçün feromon çıxararlar. Bir növ arasında istifadə edilən feromonların normalda başqa heç bir növ tərəfindən aydın olmaması gözlənilərkən, bəzi canlılar onlara faydalı olanları çıxara bilər və istifadə edə bilərlər. Yer üzündə 30 mindən çox səhləb çiçəyi növü var və bunların ən az 3-də 1-i çiçək tozlarını yaymaq üçün digər canlılara ehtiyac duyar. Ancaq bu canlıları özlərinə çəkəcək qədər çox nektar ehtiva etməzlər. Bunlardan biri Çinin Haynan adasında yaşayan aldadıcı səhləb çiçəyidir. Bu səhləb çiçəyində nektar olmaz. Ancaq o bölgədə yaşayan çöl arısı növünü özünə çəkəcək şəkildə yaradılmışdır. Səhləb çiçəyi çöl arısının fərq edə biləcəyi bir feromon çıxarar və o qədər doğru kimyəvi xüsusiyyətlərdə çıxarar ki, iki rəngli çöl arısı qarşılığında heç nektar almadığı halda çiçəyə qonar və feromonun qaynağını axtarar. Çıxardığı feromon əslində çöl arısının deyil, kiçik bal arılarının bir yerə toplandıqlarını işarə edən feromondur. Çöl arıları kiçik bal arılarını ovladıqları üçün çiçəyin içərisində bal arısı olduğunu zənn edib səhləb çiçəyinə gəlirlər. Bu sırada da səhləb çiçəyinin çiçək tozları bədənlərində toplanar və onlarla birlikdə uçub gedərlər. İlk dəfə bir səhləb çiçəyinin çiçək tozlarını daşıyan canlını ovladığı, başqa canlının siqnalını verərək çağırdığı kəşf edilmişdir. Bir bitkinin başqa bir canlını çağıracaq bir mexanizmi öz quruluşunda təsadüflər nəticəsində meydana gətirə bilməyəcəyi aydındır. Səhləb çiçəyi nə bunu dərk edər, nə çöl arısını bilər, nə də çöl arısının necə ovlandığını bilər. Allah həm bu bitkidə arıları özünə çəkəcək mexanizmi yaratmışdır, həm də arılarda bu bitkidən çiçək tozlarını alıb daşıyacaq sistemi. Bunların hamısı Allahın mükəmməl yaratma sənətindəki detallardır.